Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan, Bazar ertəsi günü ATƏT-in Minsk qrupunun Qarabağ nizamlanması üzrə Amerikalı və Fransalı həmsədrləri Andrew Schofer və Stefan Viskont ilə görüşündə Qarabağın statusunun müəyyənləşdirilməsi və dırnaqarası artsaq ərazilərinin işğaldan azad edilməsi məsələlərinin Yerevan üçün prioritet olduğunu nəzərə tutan absurd bəyanatla çıxış edib. Progresin xəbərinə görə bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb.